Müğənni Manaf Ağayev 15 sutka həbs cəzası aldıqdan sonra bir neçə həmkarı sosial şəbəkələrdə ona dəstək nümayiş etdiriblər. Onların arasında müğənni Fədai Laçın da var. Sənətçi həmkarına bu cür dəstək verib. Eşitdim və məyus oldum. Eybi yox Manaf kişinin başına iş gələr. Allah kömək olsun. Əslində Manaf ağır bir cinayət öyrətməyib, amma qaydaları da pozmaq olmazmış. Allah cəmi azadlığa layiq olanların qapısını açsın. Xatırladaq ki, Manaf Ağayev qanunsuz yolla işğaldan azad olunmuş Füzuli rayonuna səfər etdiyi üçün dostu iş adamı Sənan Hüseynovla birgə 15 sutka həbs olunub. Aparıcı Xoşqədəm Hidayət qızı sosial mediada paylaşım edib. O, Instagram hesabında yeni fotosunu izləyiciləri ilə bölüşüb. Aparıcı makyajsız halı ilə diqqət çəkib. Paylaşım marağa səbəb olub. Aparıcının ünvanına xoş sözlər yazıblar.